Azərbaycan xalq nağılı. Heyləgər tülkü. Ovçu pirimin çoxlu toyuğu var idi. Ovçu pirim toyuqların yumurtası çolpası ilə ailəsini dolandırırdı. Günlərin bir günü tülkülər onun toyuqlarının yerini öyrəndilər. Evin o tərəfinə, bu tərəfinə hərəndilər. Axırda tülkülər evin üstə çıxdılar. Xəlvətcə bacadan evə girdilər. Bir neçə kök toyuq yedilər. Yenə bacadan çıxıb qaçanda ovçu pirim toyuq düşdü. Ancaq tülküləri öldürə bilmədi. O birisi gün tülkülər yenə gəlib bacadan içəri girdilər. Ovçu pirimin toyuqlarından bir neçəsini yedilər. Belə-belə ovçu pirimin toyuqları yarı və yarı azaldı. Bir gün o yatmayıb Bir yerdə gizləndi. Tülkülər gəlib bacadan içəri girdilər. Ovçu Pirim tez qapını, bacanı örttü. Tülküləri balta ilə öldürdü. Təkcə bir tülkü qaçıb getdi. Ovçu Pirim tülkülərin dərisini soydu, qurudub içərisinə saman tәпdi. Dirəkdən astı. Qaçan tülkü quyruq ələ vermir. Ovçu Pirimin toyuqlarını bir-bir yeyirdi. Ovçu Pirim nə ilə yeyirdisə, onu vura bilmirdi. Bir gün yenə qapı bacanı örttü. Bir bacanı açıq qoyub kənarda gizləndi. Tülkü gəlib bacadan içəri girəndə ovçu Pirim ona bir ox atdı. Amma ox dəymədi. Tülkü qaçıb getdi. Ovçu Pirim çox acıqlandı. Bacanın yanında gizləndi. Gecə düşdü, tülkü yenə gəlib bazadan içəri girdi. Ovçu Prim bacanı beş-beş örtdü. Tülkü o tərəf bu tərəfə qaçdı, yol axtardı, amma tapa bilmədi. Gördü işlər şuluqdur. Ovçu Prim onu öldürəcək, lakin tülkünü tapa bilmədi. O lap məhdəl qaldı. Öz özünə dedi: "Yaxşı, bazanı tutmuşam." ayrı yerdən də yol yoxdur. Bəs bu tülkü necə oldu? Hər yeri gəzdə, axırda gəlib dərilərin yanına çıxdı. Diqqətlə baxıb gördü, hə, bir dəri artmışdı. Çox təəccüb eləyib, dərilərə bir-bir baxdı. Bir də gördü, tülkü sağ-salamat budu dərilərin yanından asılıb. Ofçu Prim onu götürüb yerə çırpdı. Tülkü bərqdən vaqqıldadı. Nəfəsini içəri çəkdi. Özünü ölülüyə vurdu. Ofçu Prim elə bildi ki, tülkü ölübtdi. Dedi: "Yaxşı, acam. Qoy bir az çörək yeyim, sonra sənin də dərini soya, duzlayıb o biri tülkü dərilərinin yanından asaram." Ovçu pirim süfrəni açdı. Çörək yeməyə başladı. Onun başı yeməyə qarışanda tülkü sıyrıb qaçdı. Ovçu pirim dizlərinə vurub çox heyifsiləndi. Tülkünü öldürmədiyinə peşman oldu. Kanala abunə olun. Çoxlu-çoxlu çoxlu nağıllar dinləyin. Hələlik.